Salam dostlar, hoş gördük her birinizi. Dostlar bugün iki tane mühteşem birbirinin güzel tortlarımız var. Demek bacı kardeş bugün ad günler tortu var. Onları hazırlayırız. Hakikaten de çok sevimli, maraqlı, qeyri-adi bir tortlardı. İnşallah ki hazırlayaq, ikisini de beğenirsiniz. Biz de axıra çatdıra bilərik. Demek tort içinde 2 dənə mənə yumru bisküvit lazımdır, 2 dənə dürkünç. Yenə bisküvitlərin hərəsini 7 yumurtadan edirəm. Xanımlar, baxın, yenə qeyd edirəm. Yumurtanı ağlı sarılı bir yerdə qırdıq. Yarım stəkan qaynar su tökürük. Birinci mikserlə tam ağırana qədər qarışdırırıq. Sonra stəkan yarım şəkər tozu əlavə edəcəm. Bir adet kabartma tozu döküyorum. Hası ki yarım stekan kaynar su əlavə etdiyimə göre de yarım stekan un artık döküyorum. 2 stekan yarım un istifadə edirəm. Dördkünç tortumuz edirik birinci. Qəlbimizin ölçüsü 24'ün 27'yədir. Bismillah. Sobamızda yenə öncədən isitmişik. İndi sobalar müxtəlifdir. Mənim sobamda 130-140 dərəcədə pişirirəm. Təxmini 30-35 dəqiqə. Çok güzel çıxıb dostlar tortumuz. Dostlar, demək bisküvitlərimiz hazırdır. Mənim sobamın içərisi çox alçaq olduğuna görə bisküvit də çox köpdü. Biraz üzlərini belə yandırdı. Yəni onsuz da üzünün üst hissəsini kəsib çıxarıram. Çox gözəl bisküvitlərimiz çıxdı. Bu üst hissələrinə zərər yoxdur. Demək ağ bisküvitimiz, yumru bisküvitimizi bir dənə ağ, iki dənə qara etdim. Bu ikisini 7 yumurtadan, bu axırıncını 5 yumurtadan etdim. Baxdım ki üstə qoyanda tortumuzun hündürlüyünü almadığımız üçün yenidən bir dənə bisküvit hazırlayası oldum. Demek bisküvitlerimiz bir işte hazırdı. Kvadrat olan bisküvitlerimiz tam soyuyor. Onları kremleyek. Bunlar hazırlayak. Tortumuzu yığak. Yine tortumuzu defelerle arasını göstermişim. Sadece hatırladıram ki bunları yapacağım.
Hələlik 3 stəkan krem şantını karışıqlarına tökdüm. 3 stəkan da yenə buz kimi su töküm. Kremimizi hazırlayaq. Suyumuz da yenə 2 barmaq aşağı. Kremimiz hazırdır. İndi qatılaşdırılmış, qaynadılmış maraqo. Bilirsiniz ki, mən belə kilo ilə alıram. Nəyə görə bu yaxşı qatı olur. Çünki su da qatıram buna. Artımlı olur. Həm də bunun dadı gözəldir. Buna isti su tökürəm, soyuq su tökəndə yaxşı alınmır, dadınır. Malakodu buna 1 stəkan qaynar su tökdüm, qaynar deyəndə ilıq. Dostlar, həqiqətən biskvitlərimizin içərisi çox gözəl çıxıb. Su tükəndə ümumiyyətlə biskvit çox yumuşaq olur. Tort yiyəndə boğulursan, dadı da, tamı da gözəl olur. Yenə tortumuzun arasını qatılaşdırılmış südə ilıq su qatdım, həll etdim. Bundan sınadıram. Demək bu formada kəsdiyim 6 biskviti hamısını üstə kremləyib yığacaq.
Dostlar, demək yumuru artıq bu tortumuzu hazırlayıram. Hası ki, belə hündür olanı 4 hissəyə böldüm. Ancaq bu 5 yumurtadan etdiyimi 3 hissəyə bölmüşəm. İkinci tortumuz da eyni. Birinci kimi kremleyeceğim dostlar. Dostlar, ikinci tortumuz da hazırdır. Bunu da koyaq soyuducuya. Bir 5-10 dəqiqə dincələk. Başlayaq tortumuzun üst aksesuarlarını hazırlamağa. Dostlar, tortumuzun biri bu formadır. Hası qeyd elədim ki, bacı qardaş qız üçün olan budur. Buna da, baxın, bunun üstündə olan qanatlara belə penoplast hazır kəsilib satılır. Bunun üzərinə belə bir qəlifi var. Yəni bu yarpaq qanat formasında bunları çıxartıb yani şeker xəmirinin üstüne yapıştırıp sonra zərləyəcəm. İkinci tortumuzda qeyd elədim ki, baxın, Rolex firmasının saatıdır. Yani saat sanki kutunun içinde hədiyəlikdir, ama bu tortdur. Yani bunu sifariş ediblər, bunu hazırlayacağım. Bu işte penoplastlandı. Saat da hamısı şeker xəmirinin hazırlanıb. Mən də bunların hamısını indi hazırlayıb, inşallah ki bu torta bənzədərik. Siz də xoşlayarsınız, müştəri də bəyənir. Demək, bu qəlifdən yoxum idi dostlar. Bunu da bugün aldım. Hər şeyliyyət pişirəndə sipariş olduqca lazım olan belə qəliflər alıram. Mənə qalan da olur. Dostlar, qanatlarımızın da üstünün formalarını kəsdik. İndi bunları aydı belə sadə jelatinlə yapışdıracağım. Sonra bildiyiniz kimi qeyd elədiyim belə tort zəri var. Ondan da zərləyəcəm. Dostlar, aydı aptek spirtindən həll edirik zəri. Dostlar, demək tortun üst hissəsi bu rəng olacaq. Qıraq hissələri, qapağı demək belə karisin rəngi olacaq. İndi mən
Demek şeker xəmirine, ağ şeker xəmirine biraz bu karisini şeker xəmirine qatdım. Belə bəbərək deyirlər. Belə rəngi aldım ki, yani biraz fərqli olsun. Kutunun üstü də, qapağının ağzı da. İndi birinci tortun üzerine salaq. Demek karisini şeker xəmirində yaydım. Tortumuzun hündürlüyü 13 cm'dir. Ben de 14 kestim ki biraz büyük olsun. Böyle çıxıntılı olmalı. Dostlar demek 2 dənə uzun lent etdim. Niyə? Çünkü bir dənəsi o uzunluqda aşmaq olmur. Önündən başlayacağım. Bu hissəni tən yarıyə qədər belə. Arxadan da bu hissəyə gətirəcəm. Çünki burada saatın iki tərəfindən belə bağlanan formalı bir qayışı var. Onu da kəsib hazırlayacağım. Ona görə demek bir de baxın, saat firmasını nasıl qeyd elədim. Rolex firmasıdır. Bunlar da yine böyle vaplidir. Dekor şirniyyat evinde çıxartırmışıq. Bunları da kesin hazırlayaq.
qutuları, demək telefona baxıram, şəkildə, şəkil əsasında, şəkildə necə var, istəyirəm ki, elə formada yaradam. İndi Rolex-ini kəsdik, bunun bu qıraq hissəsinə formu kəsməliyəm. Ona da belə gələ qəlbimiz var, hazır ki, belə xırda buncuqlar çıxarırıq, ondan kəsib ətrafını bəzəməliyəm. Demek bir de renklerini kesmeliyim, karabuğun üstünün. Hələlik dostlar, elə də ölçürəm, bunu da yenə şəkər xanını yapışdıracağım, jelatinlə yapışdıracağım. Dostlar, demək qıraq hissələri, baxın, belə kəsdim, hamısını da uzularını. Elə edirik ki, eynən, yəni karabuğaya oxşasın. Yəni, baxın, hazırladığım, kəsdiyim hissəni də, baxın, artığını çıxaracağım. Bu qıraq hissəsində quracağım belə. Hamısını bir-bir yapışdıraq. Demek tortumuzu tamamladık. Bu da tortumuzun demek karabuğanın kapağıdır. Bunu böyle formada eləyəcəm. Şimdi bunun da üst hissəsini böyle karışık şeker xəmirindən örtməliyəm. Penoplası da böyle çöplərlə
torta geyindirəcəm. Hələ bunun işi çoxdur. Üstünü bəziyib Rolex sözünü bura yapışdırmalıyam. Tortumuzu qoyaq soyuducuya. Həqiqətən çox çətindir, çox çətin bir tortdur demək olar ki. Demək artıq gecə saat 3-ün yarısıdır. Hələ davam edirəm. Çünki ikisi də çox incəlikləri çox olan bir tortdur. İndi biraz şişirib dayandıracağım ki, davamını da sabah tezdən edeyim. Çünki gün orta saat 12-yə aparacaqlar. 12-yə gəlir çatdırmalıyam. Gününüz aydın olsun dostlar. Artık tortumuza devam edirik. Demek dün gece saat 3 tamamda dayandırdım. 3'ün yarısında demek videomu dayandırdım. 3'e kadar biraz yarışı yakınlaştırdım. Birinci tortumuzun, saat olan tortumuzun demek her şey hazır. Bir tek saati kalıp, üstüne yığmak kalıp. İkinci tortumuzu edirəm. İkinci tortumuzun da üzerine krem şantıyla səliqəli sıvıyıb, qara şəkər xəmirindən lentalar kəsib, hazırladığımız mələk qanadlarını, güllərimizi yerləşdirəcəyik. Bir istəkən krem şantı hazırladım yenidən. Tortumuzu səliqəli sıvıyaq, başlayaq tortlarımızı bir-bir tamamlamaq. Dostlar, demək indi də saatı düzəldirəm. Saat üçün birinci alt hissəsindən belə yastıq düzəltməliyik. Hansı ki, saat yastığın karobkaların içində necə yastıqlar olur, yəni patuşkası onun üstündə. Hansı ki, öz xəmirinin rəngində olanını etdim patuşkasında. Biraz da belə əyirəm. Ağ şəkər xəmirindən də balaca bir sahadan başlığını hazırladım. İndi qulplarını hazırlayıram. Dostlar, demək sahada hazırlayıram. İstədim ki, qulplarını zərri sahada bu yumru hissəsini, qol hissəsini demək qarə eləyəm. Sonra zəng vurdular ki, yox, belə bir saat istəyir, qulp hissələri qarəsini olsun, torta uyğun, yumru, əqrəb yeri qızılı rəngi olsun. İndi ben de bunu qızılı rəngi, qara rəngin üzərinə qızılı rənglə rəqəmlər yazmaq olur. İndi qızılı rəngin üzərinə ancaq belə çöp vasitəsilə sadəcə əqrəblərin 1-dən 12-yə qədər, yəni olan əqrəbləri işarə edirəm. İndi oxşatdım, oxşatmadım bilmirəm dostlar. Yenə kameranı təkdə çəkirəm. Uşaqlar məktəbdədir. Təkəm. Bacarıram ki, istədiyim kimi alınsın. Sizin də zövqünüzə uyğun olsun.
Belə bir saat forması hazırladım. Saatın altına baduşka hazırladım. İndi profesyonel orijinal edebilmesem de indi bacarıram ki al edim. Yani ben elə dəqiq də bacarın deyiləm. Sadəcə özüm idare edirəm də. Şəkil əsnasında telefonu qoydum qabağıma. Şəkil əsnasında bənzətməyə çalışıram. Dostlar, demək indi də hazır ki saatın firmanın belə bir emblemi var. Bunun da indi bu hissəsindən ehmalca çöplə deşib karesini yenə şəkər xəmirindən bunu hazırlayacağım. Bir de qaqaşın adı var, uca 20 yaş. Buna da şəkər xəmirindən belə bir ramka hazırlayıb tortun bir kənarından yerləşdirəcəm. Həqiqətən dostlar, çox çətindir tort hazırlamaq. Düzdür, maraqlıdır, zevkli işdir. Ancaq incəlikləri çoxdur. Hövsələ lazımdır ki, bu hövsələ ilə bütün bu tortu istədiyin kimi göndərdikləri qədər yarada biləsin. Biraz nazik edirəm ki, yani bu biraz ehmalca deşmək lazımdır ki, vaflidir, kırılmasın. Ona göre bu ipliğini nazik eləmək lazımdır. Dostlar, baxın belə birinci çöplə, sonra bu alətlə biraz böyüttüm. Hazırladığım bu şəkər xəmirini taxıram bura. Dostlar, bunu da belə hazırladım. Bu da qurusun saatın yanında. Bunu da saatın böyründən asacağım. Dostlar, indi də bu dediyim Ucar bəyin adına uyğun olan demek vaflini kəsirəm. Yenə şəkər xəmirindən açdım. Ramka şəklində düzəltmək istəyirəm. Bu vaflidən biraz büyük kəsirəm ki, qıraq hissələrində bu muncuqdan ramkan qıraq hissəsini yığacağım. Biraz böyük etdim de bu qıraq hissələrində bunu muncuq formasından çıxarıb yapışdırım. Kurusun bu da. Hakikaten çok güzel görünür dostlar. İnşallah ki tamamlayaq. Tortun üzerinde tamamını sizinle bölüşeceğim. Hem işleyip hem çekebilirim. Tehcelerin üzülü sayını da çıxır bilmirəm.
Şuna baxın, çox gözəl görünür. İndi bunu da yenə bir kənara qoyaq, qurusun. Tortun qıraq hissəsində qoyacağam. Tortumuzun enini ölçək ve o enini de kesək. Dörkünc kestim. Qalan xəmirlərimizi tez yığaq ki, qurumasın. Sabahına qoyaq. Başlayaq. Bunlarla səliqəli ölçü ilə lentaları kəsmək. Birini kəsim, ölçüm, baxım, görüm necə qalır, eyni yaxşıdır mı? O eyni də hamısını kəsim. Baxın, tortumuzun forması belə olacaq. İndi bu ön hissəsini elədik. İndi arxa hissəsini eləyək. Thank you.
Dostlar, demek mələklərimizin qanadlarını yerləşdirdik. İndi də təbii belə kartof güllərimiz var. Yəni qızıl gül də ola bilər. İndi bir dənə qızıl gülümüz də var. Bu tən ortasına bir dənə qızıl gül yerləşdirirəm. Qalanlarına baxın belə kartof gülünü yerləşdirmək istəyirəm. Dostlar, tortumuz çok güzel görünür. Şimdi tortumuzun bu hissesine bir tane 19 rəqəmi yazmalıyam. Dostlar, demək yazdığım da yenə zərdi, belə pıçqanın ucuna demək pambıq edib yazıram. Belə səliqəsiz çıxır, ancaq başqa bir şeylə nəyinə yazmaq olar, bilmirəm. Bir təri yazdım.
Dostlar artık ikinci tortumuzu da üstünü yapıştırdık ki gelirler aparmağa. Bunun her bir şeyi hazırdı. Sadece kapağını bu sahada yerleştirerek. Dostlar indi o Rolex firmasının saatine benzeden merem ama bir tarihi bir saat forması aldım. İndi beğenersiniz inşallah. Müşteri de beğener, siz de beğenersiniz. Sadece kömür lazımdı. Üstü mü? Ha, batır. Ofisine gel. Ha, yavaş. Ya Allah. Dostlar iki tane de böyle bir şey hazırladım. Hansı ki kutunun ağzını bağlamak için. Yani tamamlasın bütün. Dostlar, nəhayət ki tortlarımı bitirdim. Həqiqətən çox gözəl, özümün də xoşum gəldi. Düzdü, əziyyətli idi. İncə işləri çox idi, ancaq çox maraqlı idi. Buradan Günay xanım, sizə çox sağ ol deyirəm bizi seçdiyiniz üçün. Balalarınızı təbrik edirəm. Ucar qardaşımızı, Türkəni bacımızı, hər biri nişanlıdır. Xoşbaxt olsun bacı balaların yar yandan olsun. Bugünkü gündə 12 oktyabrda ad günü olan herkese təbrik edirəm, herkese xoşbaxtlıq arzulayıram. Dostlar, sizə də hər birinizə öz minnətdarımı bildirirəm. Çox sağ olun. İnşallah rəylərdə gözləyəcəm, görüm ən çox hasını bəyəndiniz, tortlarımızı sevdinizmi? İnşallah ki bəyənərsiniz. Kanalımıza abunə olub, like etməyi unutmayın dostlar. Bu gözəl bir-birinlə möhtəşəm tortlarımıza bəyənmə də, baxış da çox olar. Hər birinizə əvvəlcədən təşəkkür edirəm. Sizi rəylərdə gözləyirəm. Rəy yazmağı unutmayın.